Uşaqlar, bayaqki videonu davamlı izah etmək istəyirəm. Deməli, 8-ci sualı izah etdik. Keçik 9-cu suala. 9-da deyir ki, izotopları müəyyən edin. İzotop bayaq qeyd etdiyimiz kimi nə deməkdir? Protonların sayı eyni olsun. Bu da izotop hesab edilsin. Biz necə yanaşırıq bu testə? Baxırıq ki, bu oxdur. Bu ox bizdə proton oxudur. Bu isə neytron oxudur. Əgər bir elementin protonların sayı eynidirsə, yəni izotop olunur. Baxaq görək hansı burada hərflərdir. Z-də baxın. Z-də tutaq ki, bu nöqtə tutaq ki 5-dir, 10-dur, nəsə belə. Z ilə Y-ın gördük ki, protonları eyni nöqtədədir. Ona görə bunlar izotop olacaq. Bizə amma desəydi ki, izoton, yəni onda neytron eyni olacaqdı. Onda neytron xəttinə eyni nöqtə çəkilənlərə baxacaqdı. Fikir verin. Z ilə K nöqtəsinin neytronları eynidir. Bir də X ilə Y-ın neytronları eynidir. İkisinin neytronları eynidir. İndi bizə izotop dediyinə görə bu Z ilə Y olacaq. Z ilə Y olacaq. Z, Y, C variantı olacaq. Fikir verin. Z-in proton sayı desəm, gəlir məsələn, tutaq ki, 5-ə, Y da 5-ə gəlir aşağıya. Eynidir də protonlar. Onun üçün izotopdur. 10-cu sualda proton, neytron 8 suallara oxşuyur və elektronların tapılma qaydasıdır. Diqqətlə qulaq asın mənə. İndi izleyin. Baxın, PO4, 3 mənfi. Bu, bizdə ion verilib. Gəlin, bunun protonlarını indi tapaq. Geniş yazaq, hamısını bir-bir tapaq. P, O, 4. P, O, 4. Fosforda 15 dənə proton var. Oksigendə 8 dənə proton var. Proton tapanda, bayaq qeyd etdiyim kimi, bir elementdə olan protonların sayıdır bu. Əgər sayı elementin 1, 3, 4 varsa ona vurmaq lazımdır. Fosforda 15 dənə proton eləyəcək elə cəmi. Çünki 15 vur 1 elə 15 eləyir. Oksigendə isə 1 dənə oksigeni 8-dir. 4 dənə də 32-də burada eləyəcək. Cəmi eləyəcək neçə? 47 dənə proton tapdıq. İndi neytronlarını tapaq. Neytron tapanda isə fosforun 31-dir. Gərək biz nisbə atom kütləsini bilək ki, protonu çıxaq neytron tapaq. Oksigendə 16-dır. Neytron tapmaq üçün nisbə 31-dən 15-i çıxıram. 16 dənə neytron fosfordadır və fosfor 1 dənə olduğuna görə 16-nı 1-ə vuranda 16 edir. Oksigendə 16-dan 8 çıxın, 8 eləyir. 8 neytronu var. 8 amma 4-ə vurmalıyam. 32. Cəmi eləyir 48. Deməli, 48 dənə neytron var. İndi 47 proton, 48 neytron. Bunu tapdıq. Yazaq indi səliqəli şəkildə. Deməli, protonu tapdım 47, neytronu tapdım 48. İndi elektronu tapmalıq. Elektronu tapmaq üçün bizim bir qaydamız var idi ki, proton sayından ionun yükünü çıxmalıyam elektronu tapmaq. Yəni, burada neçə proton var? 47, çıxıram. İonun yükü neçədir burada? Görürsün, mənfi 3 üstündə yazan. Mənfi 3 bərabərdir. Mənfi ilə mənfi birləşir, müsbətləşir. Bu da eləcə 50. Elektron da deməli 50 olacaq. 47, 48, 50. A variantı olacaq düzgün cavab. 11-ci suala baxaq. İondur. İon yazıram. İon. Üstü bilmirik neçədir. Proton sayı. Sol tərəfdən aşağı yazırıq. Elektron sayını bura yazırıq. İndi baxaq, biz bilirik ki, elektronu tapmaq üçün, yenə hər dəfə təkrar edirəm ki, bax, bunu özünüz üçün beyninizə həqiq edəsiniz ki, proton sayından yükü çıxıram, tapıram, yəni en üstə gələk 2-dən neçə çıxsam, en eləyər. Əlbəttə ki, uşaqlar, bu müsbət 2 eləyəcək. En üstə gələk 2 çıx 2 eləyəcək en. Ona görə də müsbət 2 variantı tapıram, kalsium olacaq bu. Keçək, bu qədər. Bu testlərin hamısında qalan 3 dənə də izah elədim.